Bayağı güləndə təsadüfən fərqinə vardım ki, bu gülüş mənə tanış gəlir. Sonra yadıma düşdü. Sən demin bu gülüş orta məktəbdən riyaziyyat müəllimimin gülüşüdür. Məktəbdə oxuyanda onun gülüşünü xoşlamışdım. Onun kimi gülməyə başlamışdım. Amma ondan əvvəl özüm necə gülürdüm, onu xatırlaya bilmirəm. Tək bunlar deyil. Mənə elə gəlir, heç nə mənə aid deyil. Yəni mən özüm necə gülərdim? Necə ağlayardım? Necə davranardım? Nereden el olursan elə bilirəm səni birinci dəfə də görürəm. İçimdə sənə qarşı çoxdan itirdiyim həyəcanım geri qayıdır. Ağacın qırışları özünün, özünə aiddir. Bəlkə o qırışlar heç mənim qırışlarım deyil. Riyaziyyat müəllimim. Özüm kimi gülseydim, belki de başka kırışlarım olacaktı. Mesela buram kırış olacaktı. Ya da buram.
Dünen üstüme milçeyi koymuştu. Bile bildim ölmüşüm.